Bərdə rayon mərkəzi xəstəxanasında ağacların kəsilməsi faktı ilə bağlı cinayət işi açılıb. Rayon prokurorluğundan verilən məlumata görə Bərdə rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsin həyətində olan 15 ədəd ağacın kökü üstə kəsilərək məhv edilməsi, 40 ədəd ağacın isə qanunsuz olaraq budanması ilə bağlı 9 saylı regional ekologiya və təbii sərvətlər idarəsindən daxil olmuş material üzrə araşdırma aparılır. Bugün burada artezyanımız var. Hər dəfə bu artezyanın vurulması üçündür. Ən təhlükəli ağacdır. Heç buna biz dəyməmişik. Gəlin bir dənə xahiş edirəm buna baxın. 11-li xətlərin hər birinin içindədir. Bu incil ağaclarını biz dəyməmişik. Kim verirsiniz? Məsələ ilə bağlı xəstəxanadan bildiriblər ki, ötən ilin noyabr ayında səhiyyə ocağının həyətində abadlıq və iməcilik işləri aparılaraq ərazi kol, köstan və yabanı bitkilərdən təmizlənib. Ərazidə bir neçə ağacda isə budanma işləri aparılıb. Buna səbəb budaqların yüksək gərginlikli elektrik xətlərinə dəyməsi olub. Bir il öncə noyabr ayında, üzr istəyirəm, oktyabr ayında burada bütün kolkosların təmizlənməsi, 3-4 ağacın mövsümü budanması olubdur. Bununla bağlı ölkə mətbuatında düzgün olmayan informasiya var. Budanma işlərini aparmışlar. Budanma işlərini aparmışıq, gördüyünüz kimi 10 minlik xətlərin altından çox yaxınlaşdığı üçün Bərdə Mərkəzi Rayon Xəstəxanasında işıq verilişi, hava şəraiti pis olanda, külək yağış olanda o ağacların 10 minliyə dəyməsi nəticəsində Mərkəzi Rayon Xəstəxanasının enerji təminatında böyük fasilələr olurdu. O da ciddi narazılığa səbəb olurdu vətəndaşlar haqqında. Bəli, ona görə də bu ağaçların təmizlənmişik. Mövsümü budanma işləri görülür. Xeyr, onlar yanlış məlumatdır. Özünüz də orada baxacaqsınız ki, orada köhnə ağaclar var. O 10 illər bundan qabaq kəsilmiş ağaclardır. İndi o mümkün olarsa özü də çəkilişini apararsın. Rayon Mərkəzi Xəstəxanasının şöbə müdürü Yəhya Qasımov onu da qeyd edib ki, yaxın zamanlarda tibb müəssisəsinin həyətində heç bir ağac kəsilməyib. Əksinə, son bir neçə ildə burada çoxlu sayda müxtəlif növ ağac və gül kolları əkilərək yaşıllıq sahələri genişləndirilib. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb, araşdırma aparılır. Mirqəmər Mənsimov, Aşam Xalcəlloğlu, Səs TV, Bərdə.